Kim kardeş? Ben, benim növbemde, alam, benim gözüm kalktı adam da durdu növbədə. Bizi kime bunu dedim, və salam. Geldim evi zaniye gələndə, bloka girəndə, üstüme şuğu mərbəbi gönlümə saldım. Sağ göz yoxdur. Gözüm pərdəsini cırıb, ey qadam, açıq örtünüm var, ey. O cırlı, bir de göz, şişe hamısı töküb gözümü içine tökmüşdü. Qonşular deməz, çıxmasaydı, bu mənim ölümümə işləyəcəkdim insan. O mənə tanıyırdı ki, mən harada olacağım, neçəncə naşıqda olacağım. Ödəmə terminalı qarşısında 48 yaşlı Emin Məmmədovla 39 yaşlı Elçin Fərhadzadə növbə üstündə dava edib. Hadisə Gəncənin Azərbaycan əskəri küçəsində qeydə alınıb. Göz alması partlamışdı, bütün göz almasının məktəbiyyəti xaricə axmışdı. Qapaqlarda yaralanma vardı. Biz onu tikdiyik qapaqlarını göz almasının saxlamağı məqsədində göz almasının da anatomik strukturunu düzəltdik. Ancaq burada görmə olası deyil. Ona görə çox ağır bir travmadır. Cinayəti törətməkdə şübhəli bilinən Elçin Fərhadzadə barəsində Cinayət Məcəlləsinin 126.1, yəni qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb, zəruri istintaq hərəkətləri davam etdirilir. Qeyd edək ki, Emin Məmmədovun hadisədən öncə ikinci qrup gözdən əlilliyi olub. Saxlanılan Elçin Fərhadzadə isə məhkəmənin qərarı ilə 4 ay azadlıqdan məhrum edilib.